Montenegro'da nöbeten kenar parlament seçkileri geçirilir. Seçkiler için ülke büdcəsindən 1 milyon 350 min avro pulu ayrılıb. Montenegro'nun CEDEM agentliyinin sorğusuna əsasən Europe Now hərəkatı seçkilərdə 29,1% səs toplaya bilər. İkinci sırada 25% ilə Sosialist Demokrat Partiya və onun lideri Daniel Jikovic'in rəhbərliyi etdiyi birlikdə bizə məxsus gələcək uğrunda hərəkatı gəlir. Səs vermə yerli vaxtla saat 20-yə dək davam edəcək.